Müharibənin qızğın vaxtında Füzuli şəhəri uğrunda qızğın döyüşlərin getdiyi bir vaxtda Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri müavini Rafiq Aslanov oğluna Londonda ev alıb. Qaynarinfo xəbər verir ki, bu barədə Avropada yaşayan azərbaycanlı jurnalist Cavanşir Həsənli məlumat yayıb. O bildirib ki, mənzil əmək şirkətləri tərəfindən qiymətləndirilib. Rafiq Aslanov Londonda yaşayan oğluna şaxta şəklini əlavə etdiyim binadan bahalı mənzil alıb. Əmlak şirkətləri tərəfindən hazırda 438 min funt sterling 1 milyon manata yaxın dəyərində qiymətləndirilir.